Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bakıda məktəbli formalarının satış məntəqələri açıqlanıb. Baku Veys xəbər verir ki, valideynlər təkcə Bakı tikiş evinin əsas binasında deyil, həmçinin tikiş evinin şəhərdəki müxtəlif satış mərkəzlərində məktəbli formalarını ala bilərlər. Bakı tikiş evinin satış müdürü Etibar Əzimov deyir ki, bütün filiallarda 4 rəngdə məktəbli geyim forması mövcuddur. Paytaxt ərazisində məktəbli formalarının 18 satış məntəqəsi mövcuddur. Valideynlər özlərinə yaxın olan məntəqədən övladları üçün müvafiq formalar əldə edə bilərlər.